Tofiq bəy Yaqubulunun dünənki məhkəməsində çox gərgin anlar yaşanıb. Ümumiyyətlə bu proses barədə çox böyük ehtimalla bugün Nigar xanım Həzi ilə söhbət eləyəcəyik bizim YouTube izləyicilərimiz üçün, amma o gərgin anlardan birini indi sizə təqdim edəcəm. Bu məhkəmə Əsədin məhkəməsindən heç nə ilə fərqlənmir. Vaxt gələcək, siz sanki qaçmağa yer axtaracaqsınız. Tofiq bəyin belə bir replikası ilə başlayıb dünənki məhkəmə prosesi. Bu prosesdə istintaq materiallarının tədqiqi oldu, daha doğrusu şərhlənmək üçün Dələduz müstəntiq Abdullah Cəlilinin düzüb qoşduğu saxta sənədləri hakim Elunur Nuriyev elan etdi. Tofiq Yaqublu elan olunan dəlilləri, bu dırnaq arasında dəlillərdir əlbəttə, sübutlarla ifşa və darmadağın edib, Daktiloskopik ekspert Hüseyin Həsənov ekspertiza rəyində qeyd edib ki, Tofiq Yaqublunun evindən tapılan pullarda Yaqublunun barmaq izləri aşkarlanıb. Buna cavab olaraq Tofiq Yaqublu belə deyib: Genində başqalarının barmaq izi olan Hüseyin Həsənov rəy verir ki, o pullarda Tofiq Yaqublunun barmaq izləri var, ancaq üzə duranların Elnur Məmmədovun və Elşən Hüseynovun barmaq izləri yoxdur. Axı bu necə ola bilər? Əgər Elşən Hüseynov pulu Elnur Məmmədova vermişdirsə, Elnur da güya o pulları mənə vermişdirsə, niyə o pullarda təkcə mənim barmaq izlərim aşkarlanır? Əgər o pullarda təkcə mənim barmaq izim varsa, onda bu pulların sizə nə dəxli var? Məgər mənim evimdə 25 min avro və 7 min manat ola bilməz? Həqiqətən də mənim evimdə pulum olsaydı, mən sənədlərlə pulun mənbəyini təsdiq edərdim. Avropa İnsan Haqları Məhkəməsində 7 iş udmuşam və buna görə də zaman-zaman təzminat almışam. Bunu da bank sənədləri ilə təsdiq edərdim. Necə olur evə qoyduqları pulların içində həm dollar, həm avro və manat olur, amma protokolda yalnız avronu və manatı qeyd edirlər. Görünən olur ki, onlar evə qoyduqları pulu elə seyfdən götürüb döşəyin altına qoyublar. Sonra da dolların xətrinə dəyməyiblər. Bilirsiniz də, dolların rəngi yaşıldı. Azərbaycan da bu yaxınlarda COP29 keçirib, ona görə də yaşıllığa xüsusi hörmət edirlər. Mən son sözümdə mənə qarşı irəli sürülən ittihamı, qondarma cinayət işini sübutlarımla çilik-çilik darmadağın edəcəm. Vaxt gələcək bu cinayət işinə hazırlayan dırnaq arası çox şərəfli Abdullaya cinayət işi açılacaq və bu sübutlar onun əleyhinə çevriləcək. Abdullanın yazdıqlarına dünyanın ən axırıncı uzun qulağı da inanmaz. Hakim Elnur Nuriyev irad tutmağa cəhd edib ki, niyə bu qədər əsəbisiz və gərginsiz? Tofiq Yaqublu bir ildir həbsdə əsassız yerə saxlanılan mənəm. Mənim yerimə siz olsanız, sizin səsiniz məndən də uza çıxar deyib. Dediyim kimi, prosesi axşam Nigar xanımla təhlil edəcəyik, amma etiraf edirəm ki, dünənki məhkəmə prosesində Tofiq bəyin ekspertin saxta rəyinə verdiyi reaksiya məni bütün prosesin özündən daha möhkəm tutub. Həmin ifadə isə budur: genində başqalarının barmaq izi olan daktiloskopik ekspert.